xahiş edirəm, diqqətlə sujetə baxaq və doğum günündə Könül Xasıyevaya aid növbəti sujetimiz. Könül, bizim də könülümüz var axı, redaktorumuz Könül, illərimin könülü. Baxın, Könül ilə Orxan bərabər hazırladılar, izləyək. Əbədi gedirəm, döz dolan geri, bizim qismətimiz ayrılıq oldu, əman əman. Vücudunda və ruhunda uca yaradanın əxs etdiyi xəzinə ilə dünyanın qucağına atıldı. O, insanları vəcdə gətirən muğam sənətinin yanğısı ilə min təşnəyə cövhər oldu. Səsi ruhu ilə qol boyun olub neçə-neçə nəğməli möhürlədi qəlbimizə. Neymətdir, sərvətdir, xəzinədir, lal cəvahiratdır, bir anın içinə min duyğu sığdırandır, bitməyən zövq, duyğu, düşüncə mənbəyi. Getdin ey, ey, gör kiminləyə girdin qol-qola, səni sevməyənləyə çıxmışsan yolaya. Bu səsin ahəngində dupduru sevda, aşırı sədaqət, hökümlü cəngavəli çağırışlar var. Bu haray dağlarda, daşlarda əks-səda verərək düşmənin bağrını yarır, dostların könlünə fərəh bəxş edir. Ulu Tanrının böyük istedad əta elədiyi insandır o. Könül oxuyur. Min dərdə məlhəm kimi, gecələrlə qol boyun olan dərdli ayrılıqların sirdaşı kimi. Qoş tək uçar xəyalım, hardan hara gecə. Sevgiyə susuyub, çatlayan qəlblər üçün oxuyur könül. Taliyin dəli rüzgarının cəngindən xilas olanlar duymazmı bu ağrını? Bilməzmi dünyanın faniliyində tapındığımız neymətin qədrini? Könül oxuyur. Dəli sov eşkin nakəm bəxti tək naləsi yeri göyü titrədi. Nədir axı bu nadir titrəyişin hikməti? İlğım sürəti ilə keçmişin qapı bacasını açıb ata ocağının hissilsiz qoxusunu datdırır. Uşaqlığının ən məhrəm duyğusunu çözəliyib içinə fərahlıq yayır. Cəfakeş bir ananın yuxusuz gecələrinin tablosunu yaradıb dərin-dərin düşüncələrə sövq edir. Könül oxumur ki, sevdalımız olur, ruhumuzun üzəngisinin sahibi kimi. İncimiş duyğularımızın tozunu çırpıb, yeniləyərək təzədən insanın özünə sevdirir o. Sənət kəhkəşanında sayrışan ulduz, musiqi xəzinədarı, cah-cəlallı taxtında harqələr yaradan xalq artisti Könül Xasıyev oxuyur. Xatırlayarsan, xatırlayarsan, xatırlayarsan məni. Gizlində aşkarda hərən məhrəm xatirəsi var onun nəğmələri ilə. Xasıyevanın ifası qəlbimizin dua adlı pıçıltısıdır həm də. Sanki naləsi ilə uca yaradana xitab edir ki, yerlə göy arasındakı tellər qırılmasın. Tanrı günahkar bəndələrini bağışlayıb, yaratdıqlarını ilahi eşqdən məhrum etməsin. Nə xoş halımıza ki, bu səsin səmti bizə sarı boylandı. Sahibinin yolu buradan keçdi. Adı könlümüzün yaddaş kitabçasına yazıldı. Könül Xasıyeva xəzinəsinin açarı hamımızda var əslində. Yetər ki, qəlbimizə boylamaq. Qızıldan, gümüşdən bir dağın olsa, qəzəbi tutanda küləylər ağlayda həman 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 ayda Sağ olun, Nani xanım. Var olasınız, Könül xanım. Sevimlimiz Könül xanıma təşəkkür edirəm. Bəli. Var olsun. Ürəkdən hamımız belə hazırlaşmışıq, sizi çox sevirik. Azərbaycan xalqının adına bilmirəm daha hansı kəlmələr izah edəcəyik olan sevgimizi, amma bilirəm ki, bu gün indi hal-hazırda bir sorğuya çıxaq, hər tamaşaçımız sizə başqa bir söz söyləyəcək, sevgisini başqa cür ifadə edəcək. Sevirik sizi. Allah sizi qorusun. Var olun, var olun.